mədəniyyət xəbərini təqdim edirəm. İranda Fəcr Kino Festivalı keçirilir. Azərbaycan bu festivalda rejissor Vahid Mustafayevin Qanlı Yanvar filmi ilə iştirak edir. 34-cü dəfədir ki, Tehranda keçirilən festivalda müxtəlif ölkələr müxtəlif filmlərlə iştirak edir. Festival iki hissədən ibarətdir. Birincisi müsabiqə hissəsidir ki, burada müxtəlif filmlər yarışacaqlar, müxtəlif təltiflər və hədiyyələr veriləcək. İkinci hissə bazar və market hissəsidir. Qanlı Yanvar filmi festivalın hər iki hissəsində iştirak edəcək. Fəcr Film Festivalının direktoru Əmir İsfəndiyari Qanlı Yanvar filmini daha əvvəl izlədiklərini, bu filmi nümayiş etdirməyə özləri üçün fəxr hesab etdiyini ifadə edib. Həmçinin festivalda öz məhsullarını təqdim etmək üçün Aynes şirkətlər qrupuna və Bakı Film Kinostudiyasına aid pavilyon da var.